Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə daxil olmuş zənglər əsasında Nazirliyin aidiyyəti qurumları tərəfindən ötən sutka ərzində 46 yanğına çıxış, 3 halda köməksiz vəziyyətdə qalma və 1 avtonəqliyyat qəzası faktı üzrə qəza xilas etmə əməliyyatları həyata keçirilib. Görülən təcili və təxirə salınması tədbirlər nəticəsində yanğınların operativ söndürülməsi, insanların həyatının xilas olması təmin edilib. Ümumilikdə Nazirliyin qüvvələri tərəfindən ötən sutka ərzində 7 nəfər, o cümlədən dəniz kənarı milli park ərazisində dənizdə batma təhlükəsi olan bir nəfər və Şəki şəhərində Niva və Mercedes markalı 2 mini avtomobilinin toqquşaraq yol kənarında dayanan Hyundai markalı mini avtomobilinə çırpılması nəticəsində deformasiyaya uğrayan avtonəqliyyat vasitəsində sıxılı vəziyyətdə qalmış bir nəfər xilas edilib.